Şirkətdə yeyinti var. Atam da gəlib diləyib ki, sağ olsun. Bunları sən hansız eləmsən? Amma bunları mən eləməmişəm. Şükür verən natiq elib. Bunlarda mən xəbərim var. Buna bax, 7500. Balanım buyur. Ürəksiz verməyə. Ata, sən niyə inanmışsan mənə? Mən bir yağdan aşağıda dəli olmuşam mən. Mən natiqin arvadıyım. Qızının anasıyam. Sən kimsən bəs? Tahir də belə getdi. Ortada nəsə oğulluq söhbəti var.